kanala abunə olmağı və bildirişləri açmağı unutma. Tok var idi burada, tok açdım. Ha, 3 dənə stansiyanı aktiv eləməliyik. Aktiv eləməliyik? Ha. Burada yemək zadı yoxdur, bir şkafdan falan, bir nə biləm. Yox imiş sən demək, heç ayda düz deyirsən, gerək gözləməzdik heç. Var, var, pick up not var. Harada? Mən elədim onu, not elədim. Ay bilə, mən də don deyə. Acından dondu yoxsa nə? Pick up it. Sən deyirsən, sən burada kazı. Amma deməli 3 dənə stansiya lazımmış, biz qayıtmalıyıq gəmiyə. Bir şkafın içində kim götürdün sən? Şkafın içində not var idi, onu götürdüm hə. Bunu da açdın. Toku da açdım. Açdın. Nə oldu tok açanda? Aktivləşdi dedi, 3 dənə stansiyanı aktiv eləməlisən, birini eləmişsin, ikisini də eləməliyik. Düşür yəndi. Ha, buna bax, fırlamağa başladı tarelka, fırlanmağa. Düşək gedək gəmiyə amıq, nə qaraq, heç nəmiz yoxdur. Mən niyə görmürəm tə fırlanmasını? Çünki sən donub yerində qalmışsan, xəbərin var, heç tərbəmirsən. Ay, çox. Hələ də. Hələ də. Çılması yemək getməsin də belə. Mən gəminin istiqamətini tapmağa çalışıram. Ha, indi yerini dəyişdin. Özdə çox sürətli bir şəkildə. Haradasın, hə? Yerə tulladım özümü. Həzan da getdi, nə gözəl. Anormal gədə bilə. Pilləkənlə düşəmsən, hə? Mədəni insanlar kimi. Amıq dedim, onsuz da şey yanda. Fıran bıraq hələ də. Fıranır, fıranır. Ah, burada ev də var. Bayaqdan nə deyirəm, amıq? If you lived here, your house is gone. Nə? Lampışqa lazımdır bir dənə yazıb. Deyir, burada yaşamsansa evin gedib. Nə? Lightball nə qalar? Kimsə yazıb 5 artıqdan özünə. Amma şey, plan var. Plan götürdüm. Biofuel refiner. Pick up nop götürdüm. Amma fuel düzəldə bilir indi. Nə ilə? Hə, kəşf eləməliyik hələ onu birinci, hə. Nə? Yemək götürdüm, sən öl. Qəşək, qəşək. Aa, mango nə qış şeymiş, hə. Həm su artırıram ki. Bu nədir belə, bu lövhə? Heç nə, bura 2 dənə şey qoymalıyıq. Hammerlə, başqa nəsə bir tapmalıyıq. Gəl bura, hala yemək verim sənə. Hammerlə... Götür, arxana bax, çün. Hammerlə nə idi? Hammer-dan bilmirəm, nəsə başqa bir şey. Wrench, wrench nədir amıq, bilmirəm. Yadımdan çıxıb ingilis dilində. Gözdə yazım görüm. Bəlkə tutandı. Vəsio, mən aclıq problemim yoxdur. Susuzluqdum da problemim yoxdur. Gəl, sahilə qayıtmalıyıq, təcili şəkildə özdə. Canım, çünki heç nəm yoxdur. Wrench. Kəlbətin deyə deyəsən o, ya nəsə belə bir şey. Şey, yox. Nə? Açar, açar da. Hə, vəsio, gəl bildim. Gəl sahilə. Çıx çölə. Ha, gəmimiz burdan görünür. Yaxındaymışıq. Amma açar nədir? Gəl buram, gəl buram. Mənim arxamda gəl paralel. Ay bilə, nəsə pox yedim. Pox yedəcəm ola, hanı? Yo, yemədim, yaxşı oldu. Yo, yaxşı qutardım, Murat. Huy, bilə, gəmini yiyib qutarıb, ey. Taxta lazımdır, zə təcili. Özə yenə yiyir. Uy, bülə.
Amma oyunda gələ bir nəfər qalsın cəmdə. Bir nəfər bizlə yemək daşısın. Bir nəfər döyüşsün. Bir nəfər kəşf eləsin. Da o nə oynamaq oldu ki o? Tak, palçıq oldu zato. Bunu Biofuel Refiner tapmışam, brat. Babu. Qəşə. İndi onu da düzəldirik. Onu da indi qoyum düzəldə bilirəm. Ondan 9 dənə plank ver düzəldim. Ay belə, deyir çiğ yeməklə, çiğ yeməklə, balı birləşdir, biofuel düzəltsin sənə. Arılarım var amıq mən bal pişdi düzəldim. So. Prosesdən çox qabağa qaçma, ay zəlçə. Relay station var. Bizə relay station lazımdır, elə kakraz 2-də idik biz, 4-dən 6-ya getməliyik. Ranger nə idi? Şeydə, o balaca ev. Məncə dam ev idi o. Mən bəl gedirik. Gəl, 4-dən 6-ya gedirik. 4-dən 6-ya gedirik, evə girmişik. Ay çıxacaq. Aydı bu. Sən elə ayda şişək boyda dözdü, o nədə elə? Yoxdur bu. Vırram amıq. Amıq yekə aydı o. Vırram. Çox yekə deyə o. Vırram. Bəlkə keçib gedər, yatıbdır. Gözdə. Mən save eləyirəm burada. Vırım yoxsa gedək? Amıq gözdə görək. Vırım gedək. Abi amıq bu çox yekədir. Onu da çox gedək. Amıq, yatır da yazır. Gəl başından papadaniya vura. Ay bilə yatır x**y. Uhuhu nə boyda də bu? Canımın yarısını apardı, sən öl bir dəfəyə. Öldürdü məni. Gəl məni götür get. Gəl məni götür qaç. Öldüm. Nə evə? Vurdum amma. Çəkil şöyle. Ha, deyirəm vurdu. Elə öldüm, ayını vurdum dedin. Amıq yox, sən haradasan ey? Hətta gəl yuxarı, üzü yuxarı gəl. Gəl, görəksən. Gəldim bilə. İkinci cəhd eləyir ayını öldürməyə. Deyir amıq. Birinci cəhd. Bir dəfə öldük də amıq, qayıtdıq təzdən. Amıq, sağ çıxın. Aha, bu deyə həmin yerdə qoydum. O boş sözü yatır. Bana birinci bu səhər biz başlayırıq. Hazırsan? Hazır? Gözdə. Mən də o xatı. Amıq, qoxu nə tər atsan? Sağı bas, nişan alır, solu bassan vırır. Hazır? Yox, amıq, gözdə. Sağı basıb nişan alıb olmur. Sonra solu basanda vuracaqsan. Basıb saxlı, basıb tutursan. Atdı nə amıq birini. Əzov, mənsiz başlamaz. Qaç, ha gördün qayıdır geri. Belə vurursan canı gedir onun. Bərpa olmur canı. Bunu yaxşı bir dənə adam dedi mənə. İnternetdə. Gördün? Biz də çox lox düzəldib qayıtdıq. Amma götündən qoyuram illə. Ölmə, dinə sən düz gəbər də oldum. Amma nə qədər mox qalıb içində. Amma qoxata nə qəşəng şeydir. Amma Tema deyəs, oyunun bağıdır bu, o, ayı bu tərəfə gəlməməyi. Əslində bağ deyil, sahənin xüsusiyyətidir. Ayı elə bil ki... Amıq gəlmə çox. Amıq! Nağardın, xarab elədin oyunu. Amıq oyunu xarab elədin! Oyunu xarab elədin özdə. Biz oyunu özümüz xarab eləyirik. Amıq gəlmə çox yaxın. Aysa, qoy bilət çeyli. Öl, dam, öl. Nə qədər mox işlətdi, yamaq. Məndə bir 30 dənə var idi. Mən də 30 dənə gətirmişdim. Yaxşı ki, çox cətmişik. Öl, dam, öl. Amaq, cəmi 3 dənə oxum qalıb. Qutardı oxum. Mən bilmirəm, qutardı qaldı, nə qədəm qalıb. Qutaranda yazdırın o armu.
Gələr də bir kon qoyardım ona. Şu amma getdi. Tak, gəl belə eləyə. Sən geri qayıt, geri qayıt, qayıt, geri qayıt, qayıt, geri qayıt. Gözlə, gözlə. Gedim mən onunla dalaşım, bir ikisini qoyum ona. Öldü. Ha, öldürdün. Əlasan. Bir dənəsinə. Elə sonuncu qalıb. Şeyləri götür amıq. Oxları götürsünlər. Ay, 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 ay. Hay Allah. Oxları götürsünlər bu lət. Hanı oxlar? Üstünə uzanıb oxum, bildiyin götürənmirsən. Hə, yaxşı, işin özünü götürək. Qurban buymuş da amıq. Amıq, amıq. Başını götürdün. Mama bir head. Ana ayıymış yamık. Gel götür bunu. Deyirəm də bunu qızıb. Aa şey, qutu. Nə qutusu? Qut. Amık ha, içində nə var ki görəsən? Gözə görürəm, pick up eləyirəm indi. Götürmürəm. Blue şey machete. Ver bura, ver bura, sən saxlamışdın, ver bura. Machete və machetenin çertyoru. Amma amma şey üçün deyə amma çiçəkləri qırıb keçmək üçün. Pissinin. Niyə bəlkə o şeydə döymüyorlar? Yoxunda o şey, bunları götürərdin. Nə? Ləpənin yoxunda, ləpətgən. Amma bax, yox, o şeydə qaldı. Gəmidə, gedək götürək onda. Bəlkə papaqlarda gətirəsən, şey deyə, işıqsızlıqdan Ay bilə, bilsəm nəyə heyfim gəldi. Nə? Mənim başımda kapitan papağı var idi axı. Mən öldüm, o kapitan papağı yox oldu. Gedək də o gəmiyə. O random olur, onu qaydanmayacaq, tapamayacaq. Fisot ağa, ondan bir dənə idi. Ged, yamıq, ged. Qorxuram birdən riski yaran. Tak, 12 dənə ox var ya burada. Səndə də yay. Ha, Akula nəsə yirmiş. Amma buranı bərkitmişik deyil. Amıq, Akula yedi yedi yenmədi, düşdü getdi. Yenmədi getdi. Sən öl deyirəm, yirdi yirdi, sonra düşdü getdi yenmədi. Dəmiri yenmədi. Abi, yaxşı ki, dəmir eləmişik buralara, yaxşı şeydi. Mənə da o qədər dəmir işlədik, götümüzü cırılıb. Bütün dəmir ehtiyatımızı xəşlədik. Dəyilsin də, yarasın da bir işə. Amma niyə görə ox atan deyilmir də, yəni oxçu deyilirsə su deyə bürcə yoxdur, ox atan deyirlər bürcə. Madə maraqlıdır. Bundan əlavə olaraq ox atanla oxçunun arasında fərqlər nədir? Amma itirdim yolumu, hə, tapdım. Oxçu ilə ox atan arasında hansı fərqlər var? Amma ayına nəfər öldürdü ya. Aa, burada Quranan da olsun, günəş çıxması ilə bir dənə roz rəngi, bir dənə gün qalxımı deyirlər, gün doğumu var, çox mənzərə. Çox seksidir. Yəni ona doğru getmək istəyirəm. Prosa qorxuram ki, ayı arxamda şey olub, reklam olub. Gəlib məndən. Amma görən ayını maçeti ilə doğramaq olar. Mövsümü hisslər. Onlar hep prosa orada. Bilsəm niyə maçet, maçeti spirdən daha güclü göstərir siyahıda, fikir ver. Yeni vur. Amma maçetidir, maçetidir. Başa düşürsən, maçet. Amma keç ətdən verim. Ala bu, ala bu. Ala bu. Arxana bax, ayağın altına. Onda tüz yoxmu? Ayağın altına amıq yemək burada. Amıq hər şey getir sən. Burada qutu da var imiş. Onu deyirəm də bir... Gel buraya. Var verin. Yox, heç nə yox içində. Berry? Hə, deyir 5 dənə berry qoy. Sən neçəsini qoymusan? Qoydun da sən bunu sənə deyəsən berryni. Yox, sən qoydun. Biz 3 dənə yığmışdıq o pişi. İndi... Harda, harda yazır onu? Nə olacaq indi? Bunun bəyəxtisən yazılmışdı. İndi, indi görürəm ki, içində berry var. Sən qoy. Amma bəlkə ayını öldürdü, ayını öldürməyən asan yolu var imiş bəlkə. Ola bilər, o burda. Amma gəl bura, dağın başına çıxırıq burdan. Mənə görsən. Ha, görürəm tozaqdan. Haradayım mən?
Gəlirdin də o tərəfdən, gəl. Mən niyə sağ görmürəm? Qalxdı oradan. Amma sən də fov aşağıdır, fov, follow you. Baxış şeyi, amma sən hara getdin? Sən haradasan amma? Abi beri qutusun yanına qayıt. Qayıtdım. Hı. Davam elə. Yuxarı qalxmağa, Aradım. Buradan yuxarı yuxarı qayaya. Ba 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 mən gördün. Gördün məni? Gəl bura. Bir dəqiqə, mənə sən ox verdiyini. Yox. Allah. Görmə ox. Arxanda, yanında. Amma qənaət elə, damıq. 60 dənə, 60 dənə ox buraxdıq elə biz ayıya. Hə, yamuq. 60 ox bilsə nə deməkdir? 10 dənə metal deməkdir. 10 dənə metal, oy bilə. 10 metal, 10 metal gözdə. 30 dənə də şey, taxta. Amma bax, mən qalxdım, sən aşağıda qaldın. Ay, zat çıxacaq. Ay. Əslində, anasının başını taxmışam, aylar mənə yaxın durmamalıdır. Səncə. Amma mama birdir, dişi bir yazmır. Mama bir. Sən öyle yazır məndə, mama bir's head. Onlar da, hamısı bir qeyrətlilər bunlar. Haradasan? Gəldi amma kaq... Mən ruhumu tapşırıram. Öldün? Ay, nəfis qorxdun. Bax, mən sana ilk dəfə elə qorxmuşdum, amıq. Amıq, ətək çarlıqıza tutmasam mən. Hə, ölməzsən, qorxma. Amıq, yox, hep bunlara bir qeyrət deyirdim, bir də gördüm ki. Ala oxları, 3 dənə ox çıxdı. Ala. Başında, o başında mənə ver. Baş səndə deyil axı, məndə deyil yəni baş. Baş gəlmədi mənə. Nətə gəlmədi? Amıq, baş hamısından gəlmir. Onun başı. Hə, yaxşı. Ay, yox, dağın üstündən tullan, deyə bildiyin, yəni, acaq. Amma elə gördüm, yanında şey var, ayı. Təntidim, amma bir şey eləyəmədim, yəni, cavab verəmədim. Dedim, elə dedim, ay, ayı. Altı buradadır, brad, o birisini bilmirəm. Hara gedir, aradasan, altı burada. Altı arda. Burada deyir. Gedək də altıya gedək, brad. O tan uzaqdır, yuxarı görünür. Burada mağara görürəm. Mağaraların içində qorxu şeylər olur düzdür, amma görürəm. Ayı çıx var, ayı çıxdı bax. Qarantiya verirəm. Yox, maçeta bunun üçün lazımdır bax. Maçeta bunun üçün lazımmış da. Gəl burad, gəl. Belədirsə, onda maçeta gəlməz bura. Ayı gəlməz. Elə bir göbələkdə öfdür. Yox. Dedim, sən şıxı gətirə o cıladı, dedim şıxı gətir. Dedin? Dedim. Sən, eşitmədim sənə. Əslində şıxıq bir şey yoxdur burada çox. Am, gəl bunu kəs. Qumların hamısını götürdün ki, sən? Hə, yox, bilmirəm, hə, yox, bilmirəm. Dırtlarında. Hə, götürdüm. Gələk, gəl, rüşqəyə çatdıq. Buyurun. Elə buymuş ki. Hə, daha elə onun yoludur. Hər əslində bir qəribə bir yol var keçmək üçün. Bunda maçedir. Amma fikirləş ki, o ayını öldürməsəydik, maçetini, yəni bura gələ bilməzdik də, amma. Ooo, görsən. Ayını öldürməyimiz yaxşı oldu. Ayını çox yaxşı elədiyi öldürdük. Mən niyə burdan qalxam? Düz də, o digər ayları getdim qoyduq, amma neysə də. S**lər aylara. Ay! Oh, range tapdıq. Lazım olan bizə öyrəyir. Aa, bəyəxçi, bəyəx bunu ora taxmaydıq, biz. Ay, sal. Ət! Mən qalxanmadı, öpüləkənlər. Ona da mı tapdım? Fuel tank, şey, çeyçocu. Nə, gözəl. Amma fuel tankı nə inirəm mən, mamaraqlı dələ. Buna qayrır ki. Ha, biofuili saxlamaq üçün. Amma bir oyun düzəltmək üçün bal lazımdır, bal əldə eləyəmirik biz. Etapar, aa bu daha müasirdir ki. Hə. Daha müasirdir, amma başqa işinə yoxdur yanda ətrafda.
Daha müasir yox, daha təzədir. Sən ona nətər İşlətdilər. qalxırsan, mənə maraqlıdır, hə? Buy pula. Oy, nə tapdın? Şey sandıq. Ana. Götürdüm da deyirsin nə anı. Nə çıxdı içindən? Taxta ilə scrap. Ha, elə belə şeydir. Amma bizə bir dənə də vışqa lazımdır. Dördüncüyə gedək də, nə var axı? Baptesam. Qor. Ha. Qabaqda o tenanı vışqa görünür. Prosta bilmirəm 2-dir yoxsa 6, 4 yoxsa. Yəqin ki, yaxın olan olar da 4 ilə 6 bu istiqamətdə idisə yəqin 4-dür. 4-dür, 4. Station 6'dır bu, okey. Onda deməli Station 4'te de şeydi, sonuncu Hammer. Hammer. Gəlçək. Xammer götürək. Gedek götürək, tamam, gedek. Oy bura parkura girəm bu dəqiq. Nə varsan? Parkura elə. Mən də Ayda çox elədim, amma özətli. kıca mənim canım. Bizə balıq tutmaq lazımdır, düz deyirsən. Da. Amma Bayaq gördü dedi nə yaxındadır. o fırlanır. Qabaqdakı fırlanır. Bax o fırlanır. Bax 2 dənədir. Biri sağdadır, biri solda. Soldakı fırlanmır, sağdakı fırlanır. Əmin çağırım. Ha Mən də ha, görürüm. görürəm mən soldakını. Gəl buram. Gəl Ha, arxamca. onda ora get. O tik Dost. tik səs gəlir, onu öldürmək. Dən gözü görməyə. Ona görüm necə keçmiyorlar. Gəl mağaranın içindən qayıdaq, gör nə deyirəm. Mağaranın içindən qayıdaq, biraz da qabağa gedək, orada Gəl işlə qaydaq burad. Ayla. Bəs bu mağaranın istiqamətdə dolar. Gəl arxamca. Ya Amma qisasın 40-40 gəldi sən. biz yaxın ki 2 4 6-ya getməliyik. Düz deyil, 2 4 6. Nə bilim amma. Gəl tapdım. Mənim videolarım Tapdım. 1.35 çıxırsa 2 4 6-da gəl. Hara getdin? Tapdım da tapdım. Nə tapdın? Ha, ikincini. Şeydə gedəcəyimizi. Amma mən daşların üstündən çıxmışam, ya buna bax. Qayalıqlara bax amıq. Ha, mən də sənin yanındayım, ha. Ha, ora getməliydik biz. Qarşı tərəf, Yox. ay sağ ol otur. Yoxsa Fırana no. Fırlanan o deyil, düzdür, bax qarşındakı bax solda. İki nənədir, biri sağdadır, biri solda. Soldakı fırlanmır. Ha, onu getdik. Amıq, mən düşmüşdüm az qala. Düş görüm, ölmüsən ki. Yo, rahat da rahat belə aşağıdan aşağı. Götüm gedir. Ay gördüm mən də düşürəm. Ay yaşa. Uşaq vaxt dağlara belə çıxardıq gəl. Nə yaz? Bura nə yaz? Bura 4. Gördün? Amma yenə qaranlıqda geri Geçək. çatacağıq bilə. Bunun qaranlığı var. Gəl. Çatdıq Jones'da. Gözlə, yerdə nəsə var. Nədir bu? Daşlar var bura, daşlar. Daşları niyə qoyub bura? Daş lazımdır ki, mənə gəl, onu Bilə, çək. o tərəfə keçmək üçün. Vəziyyət poxdur. Necə eləyəcəyik onu? Mənə də çox maraqlıdır necə eləyəcək. Mənə də gəl, bu daşları bura şey üçün qoymayıb, mənzərə üçün qoymayıb. Nədirsə bu daşlarlandı. Ha, da yığmaq istəsən yığ apar. Mən də Yığma, deyirəm ki, ha. adanın o bir tərəfinə keçməliyik necəsə. Adanın o bir tərəfinə necə keçəcəyik, maraq oradadır. Qaranlıq da çöhtə heç nə görmürəm ki. Düşək əndərinə oradan yavaş-yavaş qalxaq, yoxsa indi... Amma bura bilsəm haradır? Biz birinci dəfə dayandığıya gəldik. Dağ arası. Okey, tamam. Dağ arası. Oradan indi necə gedəcəyik? Nə bilim. Gəl, sən mənə bir daha qoy, mən uçum o bir tərəfə, oradan basım, açılsın körpü, sən də gəl. Nə tarı? Mənə bir daha qoy. Nə tarı qoyum? Nə, sən qoy. Aa, Friendly Fire bağlı da. Heç bir şey.
Onu necə gedəcəm? Bəlkə risk edib tullanaq bu burdan aşağıdakı yerə. Amıq yox e. Bura amıq, bura, bura. Görürsən, hasan. Amıq oxatdan da bir dənə oxat ora. Niyə? Cəhd elə də bir dənə oxun getsin. Ağ olan yerə dəysin. Ya da keçək şey, hook var səndə. Hook-la yoxla. İnternet gözəldir, ya, internet gözəldir. Sən ağlına uçasın, brat, ya. Brat, məntiq, başa düşsə məntiq. Digər youtuberlara vaxtında... Vaxtında, bilət, digər youtuberlara çox baxmışam, onların o tupoyluğunu görəndə qərara gəldim ki, bilət, özüm kanal açmalıyam. Amma cidden elə youtuberlara baxırdım o vaxt, maraqlıdır, amma çox məntiqsiz yanaşırdılar da oyuna. Onda çüçüd məntiq lazımdır da, amıq. Ben de, gör nə dərəcədə duvolasan ki. Ay, getdin hə, mənə burada acı-acına qoyub. Harada açsan, yuxarı qalxıram mən. Yuxarıda keçin o yemək tapmışdım, amıq. Yox, evdəydi, ha, pardon. Evdəydi. Haradasan, amıq? Çıxmışam, qışqırdı, qışqırdı, qışqırdı. Yuxarı, bu da qalışdıqdan, hə, gör. Bu nə idi? O nə idi? Aa, bu nədir? Yeni pipe, pipe nədir, amıq? Fərqli maşınlar arasında... New not added. Nə gözəl, qoşdun. Aa. Nədir? Amıq, DS3161. Adanı bağladıq, yox. Yox. Şeyi də götürdüm, hammer da götürdüm. Bir şey, 3161 nədir? Yeni koordinatlar. Yeni yerə. Karavan tavan. Qəş. Sən de görəm, şey götürdün, maraqlı bir şey oxşur. Sumkan götürdün. Ah, Caravan Island and more is coming in the second chapter. Bitirmiş oluruq oyunu deməli. Bilsəm nə qarmalıyıq babaş müəllim səndən onda. Qayıdaq o birisi evə, balaca evə. Bildim, qayıdaraq ora. Bir də mən də görüm şey hardadır. Çama şey götürdüm burada şkafdan nəsə götürdüm. Yox, heç nə yeməli heç nə götürmədim. Yeməli yoxu taxtalı malda o şey var idi. Tamam, sumka. Yox, heç nə götürmədim. Yaxşı qutardıq, ətəv. Yox. Gözdə bunları bir search eləyim. Bal da qoydum, indi görək benzin necə olacaq. Amıq, deməli, bilsəm nə düzəldə bilirik indi. İndi... Turbalar düzəldə bilirik. Turbalar düzəldə bilirik. Denən, hə. Hə. Bir də biofuel tank. Nə işimizə yarayacaq o turba? Turbalarla elə bil bacok düzəltdik.